Salam dəyərli müştərilərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə Xırdalanla yeni bir kreditlə mənzil çəkib təqdim edirəm. Videonun sonuna qədər izləyin, bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Hal-hazırda olduğum hissə mənzilimizin qonaq otağıdır. Mənzilimiz çox yaxşı yerdə yerləşir, yol kənarıdır. 7 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 70 kvadrat metr sahəsi var. Radnoy 2 otaqlı mənzildir. İçə keçək yataq otağına, burada yerləşir mənzilimizin yataq otağı. Komisi qoyulub, hal-hazırda da komisi işləyir, evin içi yanı od kimidir. Ümumi 2 otaqdan ibarətdir, 70 kvadratdır. Mənzilimiz daxili kreditlə 40.000 manat ilkin ödəniş, 40.000 manat isə 36 ay müddətinə ödəməklə bu mənzilimizə sahib ola bilərsiniz. Burada mətbəxi yerləşir, mətbəxdən eyvana çıxış var, belə bir eyvanı var. Qazı su işığı daimidir. Qiymət son qiymətdir, kreditlə 80.000 manata. Yəni, endirim nəzərdə tutulmuyor. Yekun qiymətdir. Bura giriş hissəsidir. Mənzilimiz yeni təmir olunub. Gözəl də təmiri var. Hamam tualetin aksesuarları da qoyulub. Gördüyünüz kimi tam hazır vəziyyətdə. Binada lift var, işləş vəziyyətdədir. Polilaminatdır. Əlavə məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın və əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb, gəlib mənzilimizə baxa bilərsiniz. Bugünə bu qədər. Sağ olun, salamat qalın.